Sponsorlar: Bayraktar Grup Sağlık Turizmi, Türkiyədə müalicə, Zeytun Bağları Yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. İndi isə mənə diqqət edin, görün sizə nədən danışacağım. Ay saçaqlı pendir sevən insanlar, heç xəbəriniz var saçaqlı pendirin tərkibi nədən ibarətdir? Heç xəbəriniz varmı ki, saçaqlı pendirin içinə nə qatırlar? Ümumiyyətlə, nəyə görə mən bunu araşdırmışam? Deməli, dostlar, mən də çox saçaqlı pendir sevirdim. Amma bir də diqqət etdim nəyə? Saçaqlı pendir yediyim zaman çəkim artırdı. Əgər Holland pendiri yeyib çəkimiz artmırsa, yəni həftədə bir dəfə Holland pendiri yeyə bilərik, çəkimiz artmırsa, niyə saçaqlı pendiri yeyə çəkimiz artsın? Bilirsiniz, sən demə saçaqlı pendirin tərkibi nədən ibarət imiş? Ümumiyyətlə, dostlar, mən bunu dəfələrlə demişəm. Yenə də bu videomda da deyirəm. Pendirlərə Azərbaycanda, ümumiyyətlə, satışdakı pendirlərə inanmayın. Niyə? Çünki tərkibində nişastadan tutmuş, melə qədər qatırlar. Hətta indi maraqlandım, indi bildim ki, saçaqlı pendirin tərkibinə o yağlı olması üçün bilirsiniz nə qatırlar? Toyuğun, broiler toyuğunun dərisini. Təsəvvürünüzə gətirirsiniz. Əgər broiler toyuğuna 45 gündən artıq saxlasanız, 40 gündən artıq saxlasanız, o partlayıb öləcək. Təsəvvürünüzə gətirirsiniz. O yazıq heyvan insanın gözünün qabağına partlayıb ölür. Bilirsiniz nəyə görə? Yaxşı bilirsiniz, bəli, çox gözəl deyirsiniz. Antibiotiklər vurulur. Hormonal dərmanlar vurulur. Niyə görə? Tez böyüməsi üçün. Təsəvvürünüzə gətirin. Hormonal dərmanlar vurulur çolpanın canına, cücənin canına, tez böyüməsi üçün. Görün, indi onun dərisi nə qədər, bütün nə qədər canındakı dərman varsa, hamısı onun dərisindədir. Təsəvvürünüzə gətirirsiniz, dərisində. Ümumiyyətlə, bundan sonraki videoda sizə broiler çolpanlarının ən təhlükəli yerlərindən danışacağım. Deməli, dostlar, həmin dərini də vururlar saçaqlı pendirə. Mən özümə də qadağan etdim. Bugündən veto qoydum özümə də saçaqlı pendiri. Ümumiyyətlə, satışdakı pendirləri heç bir zaman yemirəm. Amma ara sıra saçaqlı pendiri çox sevirdim. Və ara sıra yeməyi xoşlayırdım. Və ona görə də kim mənə inanmırsa, baxsın, saçaqlı pendir yesin, görəcək nə boyda kökələcək. Deməli, dostlar, ümumiyyətlə, gəlin bilək ki, rafinə olunmuş qidalar, hər biri məhz rafinə olunduğuna görə, məhz ona əlavə qatqı qatıldığına görə, əlavə tərkib olunduğuna görə, ona görə də insan orqanizmasına, o dəqiqə insan orqanizmasını çalxalayır və insan orqanizmasına başlayır kökəlmək. Bəzən mənə yazırlar ki, Tahirə xanım, mən kökəlmək istəyirəm. Kökəlmək istəyən adamlara mən qıcıq oluram. Bilirsiniz niyə? Çünki əgər sizdə aşırı dərəcədə arıqlama gedirsə, onun mütləq bir səbəbi var. Ya ciddi stres almışsınız, ya ciddi bir orqanizmanızda zəhərli zob var, ya ciddi bir nəsə var sizin orqanizmanızda, əsəbdən, gərginlikdən. Bunlar hər biri insanda aşırı dərəcədə arıqlamağa səbəb ola bilər. Amma bu o demək deyil ki, biz saçaqlı pendiri və yaxud da broiler çolpasını və yaxud da süni pendirləri, ümumiyyətlə, bugün satışdakı pendirlərin tərkibindən xəbəriniz varmı? Hətta o pendirlərin tərkibinə, suyuna, ocaq qoxusu gəlmiş bir o aromanı qatırlar ki, insanlar elə bilirsinlər ki, bu pendirin suyu ocaqda qaynayıb. Bu belə deyil, bu bizi hamımıza aldadırlar. Sizi də aldadırlar, məni də aldadırlar. Və mən də bunu araşdırıram ki, nə siz aldanasınız, nə də mən aldanam. Əgər videolarından razı qalırsınızsa, hələ bizə abunə olmamısınızsa, abunə olun ki, sayımız çoxalsın. Sayımız çoxalsın. Əslində, dostlar, bugün sayımız 200 mindən çoxdur. Mən çox sevinirəm ki, Azərbaycan milləti arasında 200 mindən çox sağlamlığını qorumaq istəyən insanlar var. Mən bunu çox sevirəm. Gəlin bir olağın və mən sadaladığım məhsulları almayaq. Biz o sadaladığım məhsulları almasaq, heç vaxtı satılmayacaq.
Hələlik, sağ olun.